İmam deyir, mən bir yaxşı xüsusiyyət görəndə insanda, ki onun bir yaxşı xüsusiyyəti var, qalan bütün pis xüsusiyyətlərinə baxmıram. Mən deyir, insana baxışım belədir, insanla münasibətim belədir. Biz necəyik, biz nə qədər yaxşı xüsusiyyətləri olur. Deyir, gəldi bir dənə nəsə bir səhv elədi, bir pis xüsusiyyət üzə çıxdı. O bir dənə pis xüsusiyyəti görən kimi, bu yaxşıların hamısı qalır qıraqda. Başlayırıq o pisin üstünə düşməyə. Bu da filan kəs. Deyir, bu da təriflədiyiniz adam. Gördünüz də neynədi? İndiyə qədər elədiyi heç bir yaxşılar görsənmədi. O anında o pisi tuturuq. İndiyə qədər bəs bunun bu qədər yaxşı əməlləri də var idi. Yaxşı xüsusiyyətləri də var idi. Başdan ayağa pisliydi bu adam. Yo, indi bir pis xüsusiyyət görmüsən, amma nə qədər də yaxşı xüsusiyyətləri var bu adamın. Biz o yaxşı tərəfləri hamısını atırıq kənara, pisi tuturuq. İmam buyurur, mən insandan bir dənə yaxşı tərəf görsəm, pislərin hamısını ataram kənara, deyərəm bu yaxşı adamdır. Göz yumaram pislərinin hamısına.